Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ərazi bütövlüyümüzə təhdid olacağı təqdirdə nüvə silahından istifadə edəcəyik. Oxu24.com xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin xalqa müraciətində deyib. Dövlət başçısı söyləyib ki, Qərb Rusiyanın parçalanmasını istəyir. Onların məqsədi bizi parçalamaq, məhv etməkdir. Rusiya liderinin sözlərinə görə, Qərb anti-Rusiya siyasətində bütün sərhədləri keçib.